ABŞ İsrailə qırıcı təyyarələr göndərib. RTV xəbər verir ki, bu barədə ABŞ Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə ABŞ-nin göndərdiyi A-10 təyyarələri artıq yaxın şərqdədir. Bundan başqa Birləşmiş Ştatlar İsrailə F-35 Lightning II, F-35 Eagle və F-16 Fighting Falcon təyyarələri də göndərəcək. Qeyd edək ki, bundan əvvəl ABŞ Silahlı Qüvvələri Mərkəzi Komandanlığı İsrailə F-15 E-Strike Eagle qırıcılarının göndərildiyini bildirib.